Bu neftdən İlham Əliyev deyir ki, görürsünüz Azərbaycan müxalifəti sevinir neftin qiymətinin azalmasına. Əlbəttə sevinir və haqlı olaraq sevinir. Ay millət, xəbəriniz var, xəbəriniz var. Hamınızı təbrik edirəm yeri gəlmişkən. Neft 14 dollar. Cəmil müəllim. Cəmil müəllim, şəxsən mən də bugün sizdən təbrik qəbul edə bilərəm. Neft 14 dollara düşməyə münasibəti ilə. Hə, bu bilirsən, düzdür, son həddə olsaydı təbrik eləmək olardı, amma son hədd deyil də. Bu neftdən İlham Əliyev deyir ki, görürsünüz Azərbaycan müxalifəti sevinir neftin qiymətinin azalmasına. Əlbəttə sevinir və haqlı olaraq sevinir.